İngiltereli aktrisa Anushka de Giorgi bir müddət əvvəl yeniyetmə qızlara qarşı cinsi təcavüzdə günahlandırılarak həbs olunan və həbsxanada intihar edən ABŞ-lı milyarder Jeffrey Epstein haqqında qalmaqala səbəb olan bir açıqlama verib. 90-cı illərdə Jeffrey Epstein'lə tanış olduğu vaxtdan həyatı dəhşətə çevrilib. Aktrisa Epstein'in ona təcavüz etmədən əvvəl həyəcandan titrədiyini söyləyib. Qeyd edək ki, 42 yaşlı aktrisa bundan öncəki müsahibələrində Epstein tərəfindən Karib adalarında yerləşən bir malikanaya aparıldığını və bütün xərclərini Epstein tərəfindən ödənildiyini bildirmişdi. Jeffrey Epstein'lə bağlı məhkəmədə ilk şahidlik edən şəxslərdən biri də məhz Anushka de Giorgi olub. Aktrisa Jeffrey Epstein məndən istifadə etdi. Onunla cinsi əlaqəyə məcbur etdi və mənim üzərimə hücum etdi. O, bizə etdiklərini dərindən dərk edə bilmirdi. Öldüyünə görə artıq başqa uşaqlar zərər görməyəcək sözləri ilə diqqət çəkmişdi.